deməli sizə bir şey deyim. Bunu heç harda deməmişdim. 3 3 ötən 6-cı gün, yox bazar günü mənim Zoom konfransda Ermənistan köklərinin diktatorları və icmalçıları qarşısında çıxışım oldu. Hı hı. Bunu Ermənistan tərəfi nəsən mətbuat klubu təşkil eləmişdi. İngiltərə səfərinindən bir yerdə, oranın İngiltərə səfərinindən bir yerdə və sonra, sonra təxminən saat yarımlıq sual-cavab oldu. Niyə bu proses sēngiyib? Əvvəllər bu prinsesə daha çox Ermənistan tərəfə meyl elirdi, çünki özünü Bəli. qalıb kimi, tərəf kimi hiss elirdi. Mən ordə onlara dedim, mən yaxşı başa düşürəm sizin vəziyyətinizin Ermənistanlılardan, çünki sizin olduğunuz vəziyyətdə biz he, o nöllüklərlə olmuşuq, narahatçılığı daxili diskomforta hiss eləmişik. İndi mənim fikrimcə bu daha çox Azərbaycanın istədiyi bir şey olar ki, bax bu münasibətlər ə getdikcə canlansın və bu gərginliyin aradan götürülməsinə səbəb olsun. Çünki bizim son məqsədimiz sülh müqaviləsinin imzalanmaqdır. O müqavilənin imzalanması faktiki olaraq tərəflərin qarşılıqlı, deməli ərazi təhririn tanıması deməkdir bir mənalı olaraq. Və mən gördüm ki, elə bil ki Ermənistan cəmiyyətində bu aparıcı kidlərin nümayəndələri idi orada. O bunlarda elə bil ki o artıq 1-ci nifrət dalğası imektetdir. Yəni, sən giyir. Sən giyir. Yəni başa düşürlər. Yəni reallığa dönürlər. Başa başa düşülür ki, həm, həm daxili münasibətlərə görə orada. Başa düşülür ki, burada hər iki ölkə üçün eyni zamanda daha böyük bir təhlükə var. Və bu müəyyən səddi aşmaq lazımdır ki, gələcək təhlükələrdən ə, özünü ə, özünü qoruyasan. Bu demək deyil ki, onlar fikirlərini dəyişiblər. E, deməli, revans fikirlərini tam beyinlərindən atıblar vəsəl. Amma hiss olunur ki, meyllər dəyişib. Hı -hı.